Salam dəyərli izləyicilərimiz, bu gün sizə ideal proyektdə olan 3 otaqlı mənzil çəkib təqdim edirəm. Çəkişə başlayan mənzilimizin dəhlizindən və burada giriş qapısıdır. Giriş qapını üzbəüz belə bir güzgü. Bütün metlaq sirə istif oldu. Yerləşmə yeri Xırdalan şəhərində Blue City yaşayış kompleksində. Kompleks ideal kompleksdir. 24 saat lifti işləyir, 24 saat bina mühafizə olunur. Qaz, su, işıq daimidir. Burada birinci otaqdır. Təmir əla yüksək səviyyədə. Kombi sistemi çəkilir. Döşəməsi palıd parketdir. 16 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. 107 kvadratdır. İri evdir. Və burada belə bir mətbəx. Bir də xatırladım, metlaq sıra istif oldu. Bunun eyvanıdır. Və bu Şuşa qalasıdır. Lap yanında. Və bu da bizim kompleks. Mənzilimizin qonaq otağıdır. Buradan da eyvana çıxış. Qonaq otağında TV stand yığılıb. Üçüncü otaq. Hamamla ayaq yolsu. Bu da ki hamamın, bu da ki ayaq yolsu. İkisi ayrı ayrılığındadır. Qiymət 207 min manat. 107 kvadrat 207 min manat. Kim alsa Allah xeyir versin.